Gürcüstanda toy ve yaz mərasimləri ilə bağlı qaydalar sərtləşdirilir. Gürcüstanda qapalı məkanlarda toy və yaz mərasimlərinin eləcə də müxtəlif tipli digər tədbirlərin keçirilməsinə nəzarət gücləndiriləcək. Aztürk TV xəbər verir ki, bunu Gürcüstanın baş naziri Georgi Qaxaryev söylüyor. Baş nazir deyib ki, sosial mərasimlərin və dini ayinlərin keçirilməsinə nəzarəti gücləndirmək lazımdır. Xüsusilə də bu nəzarət qapalı məkanlara aid edilməlidir. Biz bunun əyani nümunəsini Acarıstan bölgəsində gördük. Orada bir neçə ay ərzində çox böyük toy mərasimləri keçirildi və hazırda həmin bölgə virusun yayılma mənbəyinə çevrilib. Buna görə də qapalı məkanlarda sosial tədbirlərin həyata keçirilməsinə bütün ölkə miqyasında sərt şəkildə nəzarət artırılacaq. Qaydalara riayət etməyən vətəndaşlara qarşı ağır cəzalar tətbiq olunacaq. Səhiyyə Naziri Yekaterina Tikaretse bildirib ki, əvvəllər də bu qaydalarla bağlı vətəndaşlara xəbərdarlıq edilirdi və əməl etməyənlər cərimələnirdi. Bugündən Əmək Müfəttişliyi Xidməti və Daxili İşlər Nazirliyi birlikdə daha ciddi araşdırma aparacaq və nəticədə cəzalar daha sərt olacaq. Artıq 200 nəfərə də insanın bir yerə toplaşması qadağandır. Xatırladaq ki, daha əvvəl açıq havada 100 nəfərin iştirakı ilə toy, ad günü, nişan və yaz mərasimlərinin 200 nəfərin iştirakı ilə mədəni kütləvi tədbirlərin keçirilməsinə icazə verilirdi. Dəyərli izləyicilərimiz, ölkədə və dünyada baş verən ən yeni xəbərlərdən elə ən birinci siz xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın. Sevgilərlə, Azərbaycan və Türk dostluğunun simgəsi olan Aztürk TV.